Böyük Oktyabr Sosyalist İnqilabının ilk illəri. Gənc Sovet Respublikası təkcə sənayedə, təsərrüfatda deyil, ha belə insanların şuurunda, incəsənətdə, kapitalizmin qalıqlarına qarşı mübarizə aparır. Sovet kinematografiyası ilk cəsarətsiz addımlarını atır. Kino işçiləri yeni yaradıcılıq axtarışları aparırlar. Belə bir vaxtda Sergey Eisenstein özünün ilk filmlərini yaradır. İlk inqilabı filmlərini. Bu filmlər Sovet kino sənətinin inkişafında yeni qələbə kimi qiymətləndirilə bilər. Ailəmizdə hamı məni memar görmək istəyirdi. Arzu edirdilər ki, atamın yolu ilə gedim. Hələ uşaq yaşlarından məni bu ruhda tərbiyələndirmişdilər. Lakin inqilab tufanı məni tamam başqa sahəyə apardı. Kinematografiyaya. Bunun üçün inqilaba çox borcluyam. Bundan əlavə, iki əhvalat fikrimi qətiləşdirdi. Komissar Jevskinin Turandot tamaşası, Aleksandriski teatrında gördüyüm maskarad. Bu tamaşalardan sonra mən həyatımı incəsənətə həsr etməyi qərara aldım. Həmin vaxt mən artıq ali məktəb proqramı üzrə ali riyaziyyat kursundan imtihan vermişdim. Ən adi hesablamadan tutmuş, diferensial tənliklərin inteqrallaşmasına qədər bütün riyaziyyatı demək olar əzbərdən bilirdim. Vətəndaş müharibəsinin tufanı mənə bunların hamısını unutturdu. İnqilabi filmlər. Üsyan, Oktyabr, Potyomkin zirehlisi. İnqilabın ilk illərində prolet kulçularla birgə çalışan Eisenstein tezliklə başa düşdü ki, bu yolla gedə bilməz. O, bəşəriyyətin bugünə kimi qazandığı maliyyətlərə göz yummağı bacarmış. Leonardo da Vinci və Domye, Dickens və Zalya, Pushkin və Tolstoy irsinə nəinki hörmət edir, hətta geri gəldikcə onlardan yaradıcı surətdə qidalanır. Gənc rejissorun bu yolda atdığı ilk addım Üsyan filmi ilə əlaqədardır. Üsyan, diktaturaya doğru çox seriyalı filminin bir hissəsi olmalı idi. Məqsəd, inqilabı mübarizənin müxtəlif formalarını, nümayişləri, mitingləri, gizli mətbəələrin fəaliyyətini tərənnüm etmək idi. Lakin həmin çox seriyalı film çəkilmədi. Düşündüklərimizi Üsyan filmində göstərməyi qərara aldıq. Doğrudur, filmdə partiyanın fəhlə hərəkatında rolu, qabaqçıl fəhlələrin inqilabı əhval ruhiyyəsi, inqilabçıların cəsurluğu qabarıq əks etdirilməyib. Lakin bununla belə burada əsl inqilabı pafosla çəkilən, həyat həqiqətini əks etdirən epizodlar az deyil. Bu xüsusiyyət Eisensteinin filmini Mayakovskinin əsərlərinə yaxınlaşdırır. Üsyan nəinki gənc rejissorun təcrübəsinin artmasına səbəb oldu, həm də onu xalqa tanıtdı, sevdirdi. Təsadüfi deyil ki, 1905-ci il inqilabının 20 illiyi ərəfəsində Yubiley Komissiyası 1-ci Rus inqilabı, onun böyük tarixi rolu haqqında filmi çəkməyi Eisensteinə tapşırdı. Bu, Potyomkin zirehli filminin yaranması üçün təkan oldu. Potyomkin zirehlisi. Bu film dünyada məşhurdur.
Eisenstein özü deyirdi ki, Potyomkin zirehlisi kino sənətinin inkişafında kəskin dönüş yaratdı. Kinonu əsl sənət növü kimi tanıtdı. Pudovkinin Ana, Davjenkonun Torpaq filmləri üçün zəmin oldu. Xarici mütəxəssislər filmin müvəffəqiyyətini forma yetkinliyində, rejissor tapıntılarında görürdülər. Eisenstein sənətinin pərəstişkarları isə başa düşürdülər ki, bütün bunları inqilabı pafos, inqilab işinin qələbəsinə dərin inam hissi olmadan əks etdirmək mümkün deyil. Potyomkin zirehlisi inqilab himni, istismarçılara qarşı xalq mübarizəsi himni, bəşəriyyətin saadəti naminə mübarizə himnidir. Əgər üsyanda rejissor bəzən ideyanı unudub formaya amüdə olurdusa, Potyomkin zirehlisi bu nöqsandan uzaqdır. Filmdə ayrı-ayrı qəhrəmanlar yoxdur. Eisenstein fərdləri xarakterizə etmək məqsədi güdmürdü. O kütlələrin inqilabı hərəkatını poetik şəkildə əks etdirməyə çalışırdı. Bununla belə başa düşürdü ki, kütlə ayrı-ayrı qəhrəmanlardan ibarətdir. Elə buna görə də Vakulinçukun, inqilabçı matrosların, natiqlərin simasında fərdi cizgiləri məharətlə canlandırırdı. Onun nəzərində kütlə passiv adamlar yığını deyil, nə üçün kimə qarşı mübarizə apardığını dərk edən xalq nümayəndələri ordusudur. Bəlkə də çoxları bilmir ki, Potyomkin zirehlisi 1905-ci il filminin ssenarisinin yarım səhifəsindən yaranıb. İndi film çəkiləndən sonra inanmaq olmur ki, bir ssenaridə bu böyük tarixi hadisəni əks etdirmək mümkünmüş. Mən bunun üçün Nina Ferdinandovna Ağacanovaya çox minnətdaram. Filmin çəkilişi zamanı ortaya bir sıra çətinliklər çıxırdı. Əvvəla zirehli gəmi lazımdı, həm də bu gəmi məhz 1905-ci ildəki gəmilərə bənzəməli idi. Potyomkin zirehlisinin özündən əsər əlamət qalmamışdı. Lakin həmin illərin 12 apostol gəmisi mühafizə olunurdu. Deməli, çətinliyin birini aradan qaldırmaq mümkündür. Filmə baxanlar yəqin ki, Odessa pilləkanlarında güllələnmə səhnəsini xatırlayırlar. İnsan kütləsi pillələr boyu enir. 2000-dən artıq adam öz haqqını tələb etməyə gedir. Xalq inanır ki, onu dinləyən tapılacaq. Qəfildən atəş açılır. Kütlə pərən-pərən düşür. Qadınlar, qocalar, uşaqlar bir-birinə qarışır. Küçəyə, pillələrə insan cəsədləri sərilir. Bu səhnə Eisensteinə dünya şöhrəti qazandırıb. Bəzən təbiyyət hər cür sənətkar təxəyyülündən daha qüvvətli olur. Çəkiliş zamanı həyatda gördüyüm bir lövhə, əgər demək mümkünsə, təbii dekorasiya hər şeyi dəyişdirir. Odessa pillələrindəki güllələnmə səhnəsi heç bir montaj vərəqində ssenaridə qeyd olunmayıb. Çəkiliş zamanı tapılıb. Filmin bütün qəhrəmanları, Antonovun məharətlə yaratdığı Vakulinçuk obrazından başqa demək olar ki, adsızdır. Bəs görəsən, filmin çəkilişini həvəslə gələn adamların taleyi necə olub? Mən uşaq arabasında pillələr boyu diyirlənən körpəni indi görmək istərdim. Görəsən, hardadır? Nə iş görür? Bəlkə vətən müharibəsinin odlu alovlu illərində Odessanı müdafiə edib. Bəlkə də haradasa qardaşlıq məzarında uyuyur. Bəlkə də o, yeni Odessanı quranların sırasındadır. Hər halda mən Odessa pillələri epizodunun şəkilişində iştirak edənlərin heç birini unutmamışam. Deyirlər, Napolyon döyüşçülərin arasında gəzər, onlarla söhbət edərmiş. Uzun illər keçəndən sonra əvvəllər gördüyü döyüşçüyə yaxınlaşıb soruşarmış. Nişanlın Liza necədir? Bəs valideynlərin, qoca Rozali, əməksevən Tibo, Justina xalanın padagrası sağalıbmı? Mən çəkiliş zamanı Bonapart üsulu adlandırdığım bu üsuldan çox istifadə etmişəm. Çəkilişin qızğın vaxtıdır. Kütlə pillə boyu axışır. Lakin kiminsə addımları cəsarətsizdir. Bu vaxt rejissor vuşqasından səs eşidilir. Yoldaş Prokopenko, bir qədər cəld olmazmı? Hamı təəccüblənir. Doğrudanmı bu uca vuşqadan hər birimizin hərəkəti görünür? Doğrudanmı rejissor hər birimizi ayrılıqda seçir, tanıyır? Və onlar daha inamla addımlamağa başlayırlar. İndi daha bu sirri deyil. Mən
təsadüfən tanıdığım bir nəfərin adını çəkmişdim. Dünya ekranlarını gəzdi. Xarici ölkələrin mütərəqqi sənətkarları gənc sovet kinematografiyasının ünvanına xoş sözlər deyir, yaradıcı kollektivə təbrik teleqramı göndərirdilər. Potyomkin zirehlisinə təkcə məqalələr deyil, şeirlər, hekayələr, hətta heykəllər, rəsimlər həsr olunurdu. Chaplin Potyomkin zirehlisini dünyada ən yaxşı film adlandırırdı. Amerika Kino Akademiyası onu 1926-cı ilin ən yaxşı filmi elan etdi. Paris İncəsənət sərgisində Potyomkin zirehlisi yüksək mükafata, Super Grand Prix-ə layiq görüldü. Filmə ən layiqli qiyməti isə Hollandiyanın 7 əyalət gəmisinin matrosları verdi. Potyomkin zirehlisinə baxandan sonra onlar üsyan qaldırdılar. İrticaçılar belə filmin gücünü başa düşürdülər. Alman irticaçıları filmi dövlət çevrilişinə gətirib çıxaran əsər kimi mühakimə etdilər. Amerikan senzurası kadrların çoxunu kəsib doğradı. Eisenstein bura gələndə isə Kuklus klançılar qırmızı rejissoru qovmağa çağıran vərəqələr yaydılar. Göbbels faşist kinematografçılarından tələb etdi ki, öz Potyomkinlərini yaratsınlar. Eisenstein Göbbelsə açıq məktubunda göstərirdi ki, əsl sənət əsərləri məhz xalqın yetirdiyi sənətkarlar tərəfindən yaradıla bilər. Filmin axırında belə bir epizod var. Admiral eskadrasının gəmiləri üsyan etmiş Potyomkinə tərəf irəliləyir. Bu gəmilər saysız hesabsızdır. Bu gəmilər qorxuncdur, dəhşətlidir. Reyxstagı qorxudan da məhz bu gəmilər olmuşdu. Bizim qonşular təlaş keçirirdilər. Deməli, Alman agenturası Sovet Rusiyasının hərbi qüdrəti haqqında yalan məlumat verib. Agentlər bilə-bilə gəmilərin sayını az göstəriblər. Onlar bilmirdilər ki, biz montaj zamanı həmin epizodda xarici ölkələrdən birində hərbi manevr zamanı çəkilən lentdən istifadə etmişik. 1950-ci ildə Potyomkin zirehlisinin 20 illik yubileyi qeyd olundu. Film yenidən sovet və dünya ekranlarına çıxdı. Bəli, 40 ilə yaxındır ki, Potyomkin ekranları gəzir. Təkcə yaradıcılarının deyil, sovet kinematografiyasının şöhrətini ucaldır.